Azərbaycan ordusunun bir neçə vəzifəli şəxsi ehtiyata və istefaya göndərilib. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Bildirilib ki, sözü gedən şəxslər həqiqi hərbi xidmətdə olmağın son yaş həddinə çatdıqları üçün ehtiyata və istefaya göndəriliblər. Onlardan biri Müdafiə Nazirinin müavini, quru qoşunların komandanı Ənvər Əfəndiyevdir. Onun yerinə general-leytenant Hikmət Mirzəyev təyin olunub. Qeyd edək ki, Müdafiə Nazirinin müavini təyin edilən 56 yaşlı Hikmət Mirzəyev xüsusi təyinatlı qüvvələrin komandanı idi. Vətən müharibəsinin gedişində Prezident İlham Əliyev ona general-leytenant rütbəsi verib, sonradan Vətən müharibəsi qəhrəmanı adına layiq görülüb.